Nə oldu uşaqlar? Toplu 2019 birinci hissədə Viet teoremi və onun tərsi olan teorem. Həmşər kimi tək sayda olanları mən eləyirəm cütlüsüz. X kvadrat üstə gələk 4x bərabər 0 təminin kökləri cəmini tapın. Viet teoreminə görə x1 üstə gələk x2 əks işarə ilə ikinci əmsalı, yəni mənfi 4 edir. B variantı. Keçirik üçüncüyə. Üçüncü belə. X çıxaq 3-ün kvadratı üstə gələk 6x bərabər 10 tənliyin kökləri cəmini. Açıram x kvadrat çıxaq 6x üstə gələk 9 üstə gələk 6x çıxaq 10 bərabər 0-dır. 6x dar gedir, x kvadrat çıxaq 1 bərabər 0. x1 üstə gələk x2 mənfi p-dir. P də 0 olduğu üçün deməli cəmi 0-dır. S. Keçirik 5-ciyə. 5-ci belə. X kvadrat çıxaq 6x üstə gələk 8 bərabər 0 tənliyinin köklərinin hasilini tapın. Viet teoreminə görə x1 vuraq x2 2-dür, yəni 8-dir. B. Keçirik 7-ciyə. 7-ci belə. 2x kvadratı üstə gələk 3x çıxaq 7 bərabər 0 tənliyinin kökləri hasilini. Valla Viet teoremi tətbiq etməmişdən qabaq, birinci biz bunu çevirmiş kvadrat tənliyə gətirməli. 2-yə bölürəm hər tərəf. X kvadrat üstə gələk 1,5x çıxaq 3,5 bərabər 0. İndi Viet teoreminə görə x1 hasilini mi soruşur? x1 vuraq x2 bərabərdir mənfi 3,5 edir. D. Keçirik 9-cuya. 9-cu belə. X vuraq x çıxaq 4 bərabər mənfi 3 tənliyinin kökləri cəmsi. X kvadratı çıxaq 4x üstə gələk 3 bərabər 0 şəklinə gəlir. Viet teoreminə görə x1 üstə gələk x2 4 deməkdir. A. 11-ciyə keçirik. 11-ci. 11 belədir uşaqlar. Deyir ki, x1 və x2 ədədləri x kvadrat çıxaq 7x çıxaq 1 bərabər 0 tənliyinin kökləri olarsa, x1 çıxaq x1-in kvadratı, x1 üstə gələk x2 ifadəsinin qiymətini tapın. Əvvəla Viet teoreminə görə x1 üstə gələk x2 əks işarə ilə ikinci əmsal, yəni 7. x1 vuraq x2 isə mənfi 1-dir. İndi bunu sadələşdirirəm. Baxın, ortaq məxrizi gətirəm. x1 üstə gələk x2 bunu vuranda x1-in kvadratı üstə gələk x1, x2 çıxaq x1-in kvadratı edir. Bərabərdir. x1'in kvadratları getdi, yuxarıda x1, x2, aşağıda da x1 üstə gələk x2 qalır. Gördüyünüz kimi yuxarıda x1, x2 hasili mənfi 1 demək. Bu da 7'dir. Cavab mənfi 7'də 1 edir. D. Keçirik 13'ə. Belədir şu. X kvadrat çıxaq x çıxağa bərabər 0 tənliyinin kökləri fərqi, yəni x1 çıxaq x2 13'dür. A-nı tapın. Viet teoreminə görə x1 vuraq üstə gələk x2 əks işarə ilə ikinci əmsal, yəni 1. x1 vuraq x2 isə mənfi alır. İndi bax bunu yazırıq bu tənliyin altından. x1 üstə gələk x2 bərabər 1'dir. Tərəf-tərəfə toplayıram 2x1 bərabərdir 14, x1 bərabərdir 7'dir. Onda x2 də mənfi 6 edir. Yaxşı. A-nı tapmaq üçün isə x1 vuraq x2 mənfi 6. Yəni 7 vuraq. Mənfi 6 bərabərdir mənfi 6. Buradan A bərabərdir 42 tapıram. D. D. Keçirik 15'ə. 15 belə. X kvadratı çıxaq 12x üstə gələk m bərabər 0 tənliyinin köklərindən biri o birindən 8 vahid böyükdür. Yəni x2 bərabərdir x1 üstə gələk 8'dir. Deyir e-ni tapın. Bayaqkinin bir qədər fərqli variantı. x1 bu üzrə keçirdəndə x2 çıxaq x1 8'dir. Vietə görə x1 üstə gələk. O x2 üstə gələk x1 yazdım. Nə fərqi var? x1 bərabərdir 12'dir. x1, x2-dəki m'dir. Buradan
2x1 x2 bərabərdir 20, x2 bərabərdir 10'dur. Deməli x1 də 2'dir. Düzdürmü? M də bərabərdir x1 vuraq x2, yəni 20 elədir. B variantı. Keçirik 17'yə. 17 də belə. x1 və x2 ədədləri x kvadrat üstə gələk 5x çıxaq 3 bərabərdir 0 tənliyinin kökləri olarsa x1, x2 vuraq x1 üstə gələk x2 ifadəsinin qiymətini tapır. Viyyətə görə x1 üstə gələk x2 mənfi 5'dir. x1 vuraq x2 isə mənfi 3'dür. Onda bu ifadəni belə hesablaya bilərik. Mənfi 3 vuraq mənfi 5'dir. Bu isə 15 edir. B. Keçirik 19'a. 19 belə. X kvadratı çıxaq 8x üstə gələk Q bərabər 0 kvadrat tənliyinin kökləri x1 və x2'dir. x1 bərabərdir 2 bölək x2 olarsa Q'nu tapın deyir. Bunu vuranda x1 vurar x2 bu ifadə 2 edir ki, bu da elə Q'dur. Deməli Q bərabərdir 2'dir. B. B. 21'ə baxaq. Tənliklərdən hansının kökləri eyni işarəlidir? Eyni işarəli bilirsiniz ki, Q'ya baxmaq lazımdır. Q müsbət olanda eyni işarəlidir, Q mənfi olanda iki işarəlidir. Birincidə eyni işarəlidir, bir də 5-cidə. Deməli 1 və 5 B variantıdır. 21'də B. B variantı. Keçirik. Növbəti 23'ə. 23 belə. 2x kvadratı üstə gələk 5x çıxaq 4 bərabər 0 tənliyin kökləri x1, x2 olarsa x1 üstə gələk x2 bölək x1 vuraq x2 ifadəsinin qiymətini tapın. Hər iki tərəfi 2'yə bölürəm, çevrilmiş kvadrat tənliyi almaq üçün. X kvadrat üstə gələk 2 tam onda 5x çıxaq 2 bərabər 0. Onda viyyətə görə x1 üstə gələk x2 mənfi 2 onda 5'dir. x1 vuraq x2 isə mənfi 2'dir. Tapıram mənfi 2 tam onda 5 bölək mənfi 2. Bu isə 1 tam %25 edir. B. B variantı. Keçirik 25'ə. belə. X üstə gələk 2 və x üstə gələk 4 bərabərdir x üstə gələk 2. Tənliyin kökləri cəmini tapın. Bölmək olmaz heç bir halda, bunu baxsaq. X kvadrat üstə gələk 4x üstə gələk 2x üstə gələk 8 çıxaq x çıxaq 2 bərabər 0. X kvadratı üstə gələk 5x üstə gələk 6 bərabər 0. Köklərin cəmi də x1 üstə gələk x2 mənfi 5 edir. B. D. Keçirik 27'yə. 27 belədir. P parametrin hansı qiymətində x kvadratı çıxaq 11x çıxaq 3p üstə gələk 4 bərabərdir 0 tənliyinin kökləri qarşılıqlı tərs ədədlərdir. Şualar bildiyiniz kimi qarşılıqlı tərs ədədlər hasili 1'ə bərabər olan ədədlərə deyilir. Viyyət teoreminə görə isə Q deməli bunların hasilidir. Yəni mənfi 3p üstə gələk 4 bərabər 1 eləməlidir. Mənfi 3p bərabərdir mənfi 3p isə bərabərdir 1 edir. Y. Keçirik 29'a. 29 belədir. Kökləri x1 bərabərdir kök altda 12 və x2 bərabərdir mənfi kök altda 3 olan çevrilmiş kvadrat tənliyi göstərir. Viyyət teoreminin tərs teoremidir. M və n ədədləri x kvadrat çıxaq m üstə gələk y vuraq x üstə gələk y-in kvadrat tənliyin kökləri. Yəni x kvadrat çıxaq kök altda 12 üstə gələk, yəni çıxaq kök altda 3 vuraq x üstə gələk kök altda 12 vuraq mənfi kök altda 3 bərabər 0 olmalıdır. X kvadrat çıxaq bu 2 kökdə 3 demək. Çıxaq kökdə 3 vuraq x. Bu isə üstə gələk 2 kökdə 3 vuraq 3. Mənfi kökdə 3 bərabər 0 edir. X kvadrat çıxaq kök altında 3x
Çıxaq 6 bərabər 0. Belə bir tənlik var mı? D variantı. Yaxşı. Otuz biri yazıram. Görək 31-də nədir? Otuz birdə verəm. X kvadratı üstə gələk kx çıxaq 6 bərabər 0 tənliyinin bir kökü 1 bərabər 2k olarsa digər kökünü tapın. K-da kiçik 0 verir. Deməli, x1 üstə gələk x2 bu mənfi k-dır. x1 vuraq x2 isə mənfi 6. Nə olur? Deməli, yazırıq 2k üstə gələk x2 bərabərdir mənfi k-dır. x2 bərabərdir mənfi 3k. Buradan da biz bilirik ki, x1 vuraq x2 də mənfi 6. Yəni, 2k vuraq mənfi 3k bərabərdir mənfi 6. Mənfi 6k kvadratı mənfi 6-dır. K kvadratı da 1-dir. K isə plus minus 1-dir. Amma kiçik 0 dediyi üçün k bərabər mənfi 1 edir. Nəyini tapın deyir? İkinci kökünü. İkinci kökü x2-dir. Deməli, x2 mənfi 3k, yəni mənfi 3 vuraq, mənfi 1, cavab 3-dür uşaqlar. S. Keçirik 33-ə. belə. Q parametrin hansı qiymətində x kvadratı çıxaq 12x üstə gələk Q bərabər 0 tənliyinin kökləri fərqi 6 olar. x1 çıxar x2 6. Bayaq elədiklərimizdir. x1 üstə gələk x2 12 eləyir. x1 x2-dəki Q. Buradan x-ları tapırıq. 2x1 bərabər 18, x1 bərabər 9, onda ikinci tənlikdən x2 3-dür. x2 də bərabərdir x1 x2, yəni 27-dir. A. Keçirik 35-ə. 35. Deyir kökləri x kvadrat üstə gələk 5x üstə gələk 6 bərabər 0 tənliyinin köklərinin tərsi olan tənlik hansıdır? Şöyle bunun kökləri biyyətə görə x1 mənfi 2, x2 də mənfi 3-dür. İndi bunun tərsi isə mənfi 2-də 1 və mənfi 3-də 1 olur. Onda x kvadratı biyyət diyərinin tərs diyərini görə. Çıxaq, mənfi 2-də 1 üstə gələk, yəni çıxaq 3-də 1 vuraq x, üstə gələk, mənfi 2-də 1 vuraq, mənfi 3-də 1 olur, bərabərdir 0. Bu da x kvadratı 6-da 5 eləyir, mənfi, üstə gələk 6-da 5x, üstə gələk 6-da 1 bərabər 0. Belə deyilsə 6-ya vururuq, 6x kvadrat üstə gələk 5x, üstə gələk 1, bərabərdir 0. Gör hansıdır? D. D variantı. 37. 37 belədir. X kvadratı üstə gələk 5x, üstə gələk k kvadratı, çıxaq 5k, üstə gələk 6, bərabər 0 tənliyinin kökləri hasildə 0-a çevirən k parametrinin qiymətlərinin cəmi. Şuralar x1 vuraq x2 bu Q-nün yerində duran ifadəyə bərabərdir. Yəni, k kvadratı çıxaq 5k üstə gələk 6. Kökləri hasildə 0-a çevirən budur. Bərabər 0. Yeni bir çevirmiş kvadrat tənliyi alınır. Deyir ki, bunun kökləri hasildə 0-a çevirən k-nın cəmini tapın. Da burada k-nı axtarmağa ehtiyac yoxdur. Bu da çevirmiş kvadrat tənlikdir. K1 ilə K2-nin cəmi əks işarə ilə ikinci əmsaldır. Yəni, K1 üstə gələk K2 ilə 5 eləyir. D. Keçirik 39-a. 39 belədir. Deyir x1 və x2 ədədlərinin 2x kvadratı üstə gələk 3x çıxaq 6 bərabər 0 tənliyinin kökləri olduğunu bilərək 2x1 çıxaq 3, 2x2 çıxaq 3 ifadəsinin qiymətini tapın. Birinci bunu çevrilmiş kvadrat tənliyə keçirir. X kvadratı üstə gələk 1 onda 5x çıxaq 3 bərabər 0. x1 üstə gələk x2 mənfi 1 tam onda 5. x1 vuraq x2 isə mənfi 3.
İndi isə bunu vurub açaq. 4x1 x2 çıxaq 6x1 çıxaq 6x2 üstə gələk 9 edir. Bu da 4 vuraq x1 x2 çıxaq 6-nı vuranda x1 üstə gələk x2 üstə gələk 9 edir. Deməli 4 vuraq x1 x2 mənfi 3-dür. Çıxaq 6 vuraq mənfi 1 onda 5 də budur üstə gələk 9 bərabər mənfi 12. Bu da üstə gələk 9 üstə gələk 9. 6 cavabı varmı? C. 41'i də yazıram bu gün üçün sonuncudur. Deməli 41 belədir. C parametrinin hansı qiymətindən x kvadrat çıxaq 6x üstə gələk C bərabərdir 0 təmin. Köklərinin kubları cəmi 162'yə bərabərdir. Diqqətli olun. Kublar cəmi əvvəlcə niyyətə görə x1 üstə gələk x2 bu 6'dır. x1 vuraq x2 də bu da C. İndi bu kublar cəmini açıram. x1 üstə gələk x2. x1'in kvadratı çıxaq x1 x2 üstə gələk x2'nin kvadrat bərabər 162 eləmir. Düzdür. Bu da x1 üstə gələk x2. Bunu da belə çevirəm. x1 üstə gələk x2'nin kvadratı çıxaq 3x1 x2 bərabərdir 162. Verilənləri yerinə yazıram. Deməli, bu x1 üstə gələk x2 neçə idi uşaqlar? 6 vuraq. 36 çıxaq 3c bərabərdir 162. 6'ya böləndə neçə edir bunu? O 27. 36 çıxaq 3c düzmü dedim? 20, 120'dir, 42'də 7'dir. Deməli 27'dir. 3c bərabərdir 36 çıxaq 27. 3c bərabər 9, c də bərabərdir 3. Y var yani. İnşallah 40'a kadar cüt sayda olanları evde yazırsınız.